Əlbəttə ki, Azərbaycanın indi diktə etdiyi şərtlərin qəbul edilməsi Bakı üçün asan başa gəlməyib. Tarazlı siyasət termin olaraq qulağa rahat gələ bilər. Lakin iki qütblü dünyada Moskva və Vaşinqtonun hər biri Bakı kimi strateji mərkəzi öz düşərgəsini çəkmək üçün onilliklərdir ki, dəridən qabıqdan çıxır. Azərbaycan isə nə kimisə düşərgəsində ikinci plan aktyoruna çevrildi, nə də ki, əbədi düşmən qazandı. Əsl məharət də elə budur. Azərbaycanın çoxvektorlu xarici siyasəti onun müstəqil dövlət quruculuğu prosesinin uğurlarından birinə çevrilib. Azərbaycanın balanslaşdırılmış və çoxvektorlu xarici siyasət kursunun lehinə edilmiş seçimini tam dərk etmək üçün əhalisinin əksəriyyəti müsəlman olan və regional güclər arasında yerləşən müstəqil postsovet respublikası olmanın reallıqlarını, çətin durumlarını və perspektivlərini dərk etmək lazımdır. Şimalda Rusiya, cənubda İranla qonşu olan biz beynəlxalq səviyyədə tanınmış ərazilərimizin 10 illiklər boyu işğal altında olması da Azərbaycanın xarici siyasətinin global Avroatlantik, İslam və digər regional və subregional qurumlarla əməkdaşlığa açıq olması ilə formalaşıb və ona təsir edib. Azərbaycanın praqmatik xarici siyasətinin əsasları 1990-cı illərin əvvəllərində mərhum prezident Heydər Əliyev tərəfindən qoyulub və bugün bu Azərbaycanın brendinə, yəni çox vektorlu və ya balanslaşdırılmış xarici siyasət strategiyasına çevrilib. Bəlkə də o zaman inanmaq çətin olardı ki, Azərbaycan həm regional, həm də xarici oyunçuların bir-birinə qarışan maraqları arasında düzgün tarazlığı saxlaya bilsin. Buna baxmayaraq Heydər Əliyev tərəfindən müəyyən edilmiş və hər kəslə öz milli mənafeyinə əsaslanan, başlıcası hər kəslə əlaqədə olmağın faydalarını dərk etməkdən irəli gələn bu çox şahəli xarici siyasət kursu o vaxtdan Azərbaycan üçün uğurlu xarici siyasət kursu olaraq qalır. Azərbaycanın bu illər ərzində həm Rusiya, həm də İranla yaxşı münasibətləri olub. Azərbaycan nə Rusiyaya qarşı durmağı, nə də Rusiya ilə düşmənçiliyi seçir və bununla da bu ölkə ilə əməkdaşlıq münasibətlərini davam etdirməyi bacarır. Hər iki tərəf arasında Ermənistana pulsuz hərbi yüklərin göndərilməsi ilə bağlı vaxtaşırı fikir ayrılıqlarına baxmayaraq, Rusiya ilə Azərbaycan arasında münasibətlərin ümumi tendensiyası, xüsusən də Azərbaycanın 2-ci Qarabağ müharibəsində qələbəsi və Rusiyanın Azərbaycanın ərazi bütövlüyünü ümumi şəkildə dəstəkləməsi fonunda ardıcıl oldu. Noyabr 2020-ci il tarixli üç tərəfli sazişə uyğun olaraq Rusiyanın sülhməramlı kontingentinin Azərbaycanda yerləşdirilməsi ilə iki ölkə arasında münasibətlər yeni əhəmiyyət kəsb edə bilər ki, Rusiyanın bu sazişlərin həyata keçirilməsində və münaqişədən sonrakı sabitliyin təmin edilməsində rolu artır. İrana gəlincə, İranın Azərbaycanın azlığına münasibətdə rəsmi Bakı heç vaxt populizmə yol vermədi. İki dövlət arasında mehriban qonşuluq üstünlük təşkil edən siyasət kursuna çevrildi. Beləliklə, İranın öz böyük Azərbaycanlı azlığına və İranın Ermənistanla regional müttəfiqliyinə dair narahatlığından qaynaqlanan gizli məsələlərin mövcudluğuna baxmayaraq, İranla münasibətlər ümumilikdə müsbət və praqmatikdir. 1990-cı illərdən başlayaraq Azərbaycan həm də Avropa və Avroatlantika institutları ilə tərəfdaşlıq əlaqələri qurmaqla məşğuldur. Qarşılıqlı maraq doğuran məsələlərdə Azərbaycan heç vaxt Avroatlantika institutlarına tam inteqrasiya etmək arzusunu və ya planını açıq şəkildə bildirməsə də, iştirak, islahatlar və aktiv töhfələr vasitəsilə özünü davamlı olaraq Qərb institutlarının fəal və etibarlı tərəfdaşı kimi göstərib. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum və ya Cənub Qaz Dəhlizi, Avropa bazarlarına çıxan neft və qaz kəmərləri kimi iddialı enerji və infrastruktur layihələri üçün Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının dəstəyini cəlb etməkdə Azərbaycanın uğuru. İran və Ermənistandan yan keçmək və beləliklə potensial enerji marşrutu kimi Rusiyanın yeganə dominantlığını aradan qaldırmaq. Azərbaycan rəhbərliyinin son dərəcə milli əhəmiyyət kəsb edən məsələlərlə bağlı incə mənfəət xərç hesablaması aparmaqla Qərblə etibarlı tərəfdaşlıq əlaqələri qurmaq bacarığını sınaqdan keçirdi. Bundan başqa 11 sentyabr 2001-ci il ABŞ-a terror hücumlarından sonra Azərbaycan ABŞ-a öz hava məkanından istifadəyə icazə verməklə antiterror səylərinə bütün mümkün formalarda töhfə verdi. Kifayət qədər mürəkkəb maraqlar girdabında Azərbaycan Qərbin yardımı ilə Rusiyanı kənarda saxlamağa və Ermənistanı təcrid etməyə nail oldu. Beləliklə, gələcək illər üçün Türkiyə və Gürcüstanla regional iqtisadi və siyasi ittifaqlar formalaşdırdı. Lakin bu, heç bir halda Azərbaycanın Rusiyadan tam ayrılmaq və ya böyük qonşusu ilə düşmənçilik etmək kursuna getdiyini göstərmir. Bu həm də o demək deyildi ki, Qərblə Azərbaycan arasında bu intensivləşən praktiki və iqtisadi əməkdaşlıq hansısa formada onlar arasında daha sıx siyasi inteqrasiyadan xəbər verir. Nümunə olaraq Gürcüstan və Ermənistandan fərqli olaraq Azərbaycan Avropa İttifaqının Şərq tərəfdaşlığı assosiasiya sazişinin kifayət qədər qeyri-müəyyən formul təklif etdiyini başa düşərək dərhal rədd etdi. Buna görə də Azərbaycan Avropa İttifaqı ilə ayrıca iki tərəfli sazişin Şərq tərəfdaşlığını nəzərdə tutduğu assosiasiya sazişləri və DCFTA-dən fərqli olaraq daha bərabər tərəfdaşlıq şərtləri əsasında qurulan 2016-cı il strateji tərəfdaşlıq sazişinin imzalanması ideyasını irəli sürdü. Avropa İttifaqının gözləntilərini bir tərəfli şəkildə yerinə yetirmək və bununla da hər
hər ikisi üçün qarşılıqlı faydalı əməkdaşlıq platforması yaratmaq məqsədi ilə Avropa İttifaqı və Azərbaycan 2018-2020-ci illər üçün tərəfdaşlıq prioritetlərini də imzaladılar ki, bu da Şərq tərəfdaşlığında vurgulanan 4 əsas əməkdaşlıq sahəsinə yönəldilib. 1. Təsisatların və yaxşı idarə etmənin gücləndirilməsi. 2. İqtisadi inkişaf və bazar imkanları. 3. Enerji səmərəliliyi, ətraf mühit və iqlim fəaliyyəti. 4. Mobillik və insanlar arasında əlaqələr. Azərbaycan həm də NATO ilə kəşfiyyat təhlillərinin paylaşılmasını, milli antiterror təlim imkanlarının gücləndirilməsini və s. nəzərdə tutan NATO-nun terrorizm və tərəfdaşlıq fəaliyyəti planında iştirak edir. NATO ilə bu praktiki tərəfdaşlığa baxmayaraq Azərbaycan heç vaxt alyansla daimi assosiasiyada olmaq niyyətini bildirməyib. Onun NATO ilə əlaqələri geniş spektrdə müxtəlif sahələr üzrə yaxşı tərəfdaşlıq və praktiki müdafiə əməkdaşlığı səviyyəsində qalıb. Azərbaycanın 2012-2013-cü illərdə BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçilməsi və daha sonra 120 müxtəlif üzvü birləşdirən qoşulmama hərəkatına sədirliyi ilə ölkəmizin beynəlxalq nüfuzu və əhatəliyi daha da gücləndi. Azərbaycan son vaxtlar qoşulmama hərəkatı və Türk Şurası çərçivəsində qlobal, eləcə də regional əhəmiyyətli məsələlərlə bağlı mühüm təşəbbüslərə rəhbərlik edir. COVID-19-la mübarizə üçün qlobal səylərin birləşdirilməsi isə Azərbaycanın qoşulmama hərəkatı çərçivəsində təşəbbüskarı olduğu ən aktual məsələlərdən biri olub və bu da 2020-ci ilin dekabrında BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması ilə nəticələnib. Beləliklə, Azərbaycan milli maraqlarının qiymətləndirilməsindən və müxtəlif geosiyasi aləmlərlə qarşılıqlı əlaqələr tarazlıq tapmaqdan irəli gələn çox vektorlu xarici siyasətini ardıcıl şəkildə davam etdirir. Ölkə özünü bütün siyasi və hərbi bloklardan və inteqrasiya təşəbbüslərindən bərabər məsafədə saxlamaq istəyən balanslaşdırılmış və çoxşahəli xarici siyasət yoluna qədəm qoyub. Azərbaycan regional qonşuları ilə mehriban qonşuluq münasibətlərinin inkişaf etdirilməsinə və tərəfdaşları ilə qarşılıqlı münasibətlərdə düzgün balansın yaradılmasına üstünlük verən praqmatist xarici siyasəti dəstəkləyib. Türkiyə ilə münasibətlər həm qardaşlıq, həm də praqmatik müstəvidə inkişaf edirdi. Türkiyə müstəqilliyinin ilk illərində Azərbaycanın təbii müttəfiqinə çevrildi və həyati vacib xarici siyasət məsələlərində xüsusilə Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı mövqeyində bunu davam etdirdi. Buna görə də Azərbaycanın 2-ci Qarabağ müharibəsinə qələbə qazanması üçün Türkiyənin siyasi dəstəyi zəruri idi. Üç tərəfli bəyanatla yaradılmış Ağdamdakı birgə monitorinq mərkəzində Türk hərbçilərinin olması Türkiyənin mövqeyini daha da gücləndirib və regionun ümumi təhlükəsizlik arxitekturasına stabilləşdirici təsir göstərdi. Şuşada Türkiyə ilə Azərbaycan arasında imzalanmış müttəfiqlik sazişi Azərbaycan üçün bir qalxan rolu oynayar desək yanılmarıq. 44 günlük müharibə günlərində Türkiyənin tutduğu mövqe bu müharibəyə kənar qüvvələrin müdaxilə şansını sıfıra indirdi. Ən azından Ermənistanın havadarları artıq açıq şəkildə dəstək verə bilmirdilər. Buna cürətləri çatmırdı. Türkiyə ilə müttəfiqlik sazişi təbii və vacib hesab olunsa da rəsmi Bakı müttəfiqlərinin sayını minimumda saxlamaq istəmirdi. Və bu baxımdan bugünlərdə Rusiya Federasiyası və Azərbaycan Respublikası arasında müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamə də buna hesablanmışdı. Rusiya ilə Azərbaycan bir-birlərinin suverenliyini, ərazi bütövlüklərini tanıyır və bu prinsipləri riskə salan təhdidlərlə birgə mübarizə aparacaq. Beləliklə İlham Əliyev həqiqətən də Azərbaycanın bu riskdən azad etməyi bacaran bir lider olduğunu sübut etdi. Çox güman ki, həm Brüssel, həm də London Azərbaycan və Rusiya arasında müttəfiqlik bəyannaməsinin imzalanmağa hazırlandığını bilirdilər. Lakin bu, Bakının qərb tərəfdaşları ilə münasibətlərinə heç bir təsir göstərmədi. Gələcəkdə nələrin əks olunacağı barədə düşünmək üçün heç bir əsas yoxdur. Azərbaycan çox vaxt barışmaz oponentlər olan müxtəlif dünya aktyorlarının layiqli tərəfdaşı olmaqda davam edəcək. Amma ölkəmizin gələcəkdə də geosiyasi rəqiblərlə müxalif hərbi siyasi bloklar arasında bir növ körpü rolunu oynayacağı tam göz qabağındadır. Axı İlham Əliyev sözdə yox, əməldə də sübut etdi ki, ölkəni necə idarə etməyi bilir. Son bir ay aydın şəkildə göstərdi ki, Azərbaycan öz məqsədlərinə doğru inamla irəliləyir. Ötən il imzalanmış Şuşa bəyannaməsi və bir neçə gün əvvəl Rusiya və Azərbaycan liderlərinin imzaladıqları Moskva bəyannaməsi Azərbaycanın üzərində iki qat təhlükəsizlik çətiridir. Azərbaycan kimi kiçik bir dövlət üçün dünyanın belə çətin vəziyyətində bundan vacib nə ola bilər? Azərbaycanın xarici siyasətinin uğuru onun bir çox istiqamətlərə baxmaq və qoşulma mərəkatının sədri kimi artan qlobal rolunu mənimsəmək bacarığında. Praqmatik tərəfdaşlıq, türk mənşəli, tolerantlıq və dinlər arası dialoq diyarı olmasındadır. Bu incə balanslaşdırma aktı onun çox vektorlu xarici siyasətinin mahiyyətini təşkil edir ki, bu da çox güman ki, yaxın gələcəkdə də öz yerində qalacaq. Azərbaycanı həm də sabitlik adası adlandırırlar. Bəli, Azərbaycan bugün müəyyən güzəşlərə gedir. Amma 30 il olduğu kimi düşmənini unutmur və unutmayacaq da. Biz Ukrayna-Rusiya müharibəsindən də fürsət gözləmirik. Bir vaxtlar məhz fürsət düşdükcə Azərbaycana zərbə vuran ölkələr indi nə vəziyyətdədir görürük. Əminəm ki, gün gələcək həmin ölkə və ölkələr özləri Azərbaycanın istədiyini qızıl boşqabda təqdim edəcəklər. O gün uzaqda deyil, çünki bilirlər ki, Azərbaycan istədiyini alır.
ya xoşluqla, ya da güc yolu ilə. Biz bu həftəni belə gördük. Salamat qalın.